Kəlbəcər rayonunun şərqində yeni nəzarətə götürülmüş ərazidə ermənilər tərəfindən basdırılmış minanın partlaması nəticəsində avqustun 5-də Azərbaycan ordusunun hərbi qulluqçusu Əliyev Babək Əsgəroğlu həlak olub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüznə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin, deyə məlumatda bildirilir. Avqustun 6-sına gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin redaktor Azverlə məlumata əsasən, Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, səhər tədricən kəsiləcəyi, gündüz dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi arabir güclənəcək, havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 30-34 dərəcə isti, Bakıda gecə 24-26 dərəcə isti, gündüz 31-33 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-26 dərəcə isti, gündüz 33-38 dərəcə isti olacaq.